Rəcəb ayının 27-ci günü İslam peyğəmbərinin peyğəmbərliyə seçildiyi gündür və İslamın ən böyük bayramlarından biridir. Bu bayram münasibəti ilə bütün müsəlmanları təbrik edir və həmin günə məxsus əməlləri diqqətinizə çatdırırıq. 1. Peyğəmbər Salavatullah və İmam Əleyhisselamın yaxından ziyarət etmək və ya uzaqdan ziyarət namələrini oxumaq. 2. Qusul etmək. İslam peyğəmbəri buyurmuşdur. Bugün Allah Taala müsəlmanlara bayram elan etmişdir. Həmin günü qusul edin. 3. Oruc tutmaq. İmam Sadiq əleyhissalam buyurmuşdur. Hər kəs Rəcəb ayının 27-ci günü oruc tutarsa, Allah Taala onun üçün 70 ilin orucunun savabını yazacaqdır. 4. Çoxlu sayda salavat zikr etmək. 5. 12 rəkət namaz qılmaq. Sübh namazı kimi. 6-2 rəkət formasında. Və Məbəs bayramının namazı niyyəti ilə qılınan bu namazın hər iki rəkətini tamamlandıqdan sonra Həmd, Fələq, Nas surələri 4 dəfə oxunur. Təsbiyyət-i Ərbəyəni, yəni Sübhənallahi vəlhamdülillahi və la ilahə illəllah vəllahu əkbər 4 dəfə Allahu, Allahu, Rabbi, lə uşrik bihi şeyya La uşrik bi Rabbi əhəd zikirlərinin hərəsini 4 dəfə deyilir. Namazlardan sonra isə qeyd olunan bu duanı oxumaq yaxşıdır. Muhammed ya Muhammed ya Muhammed Muhammed Muhammed